Değerli izleyicilerim, hamınızı salamlayıram ve bugün sizinle İtalyan kurabiyesi hazırlayırıq. Masanın üstündeki erzaqların ölçüleri videonun altında yazılacak. 2 yumurtanı qabımıza sındıraq ve çalaq. Biraz köpüşkəndikdən sonra üzerine şeker tozunu yavaş yavaş əlavə edib çalmağı devam elətdiririk. Gördüğünüz kimi artıq köpüklü bir maye əmələ gəlir və artıq bunun üzərinə 2 çimdik duz əlavə edib unumuzu ələyə bilərik. Unun üzərinə qabartma tozu və vanil, şəkərli vanil əlavə edirəm və ələkdən keçirirəm. 1 stəkan undan istifadə edəcəyik. Bu resept çox asan reseptdir. Hər ərzaqdan 1 stəkan istifadə olunur. Un, şeker, fındık veya qoz, kişmiş, hərəsindən 1 stəkan istifadə edirik. Stəkan ölçüsü isə 200 veya 250 qram ola bilər. Yəni ki, eyni stəkanla götürürsə, stəkanın ölçüsünün heç fərqi də yoxdur. İndi bura qarışdırdıqdan sonra kişmişi və yer fındığını əlavə edirəm. Yaxşıca qarışdırırıq. Belə bir qatı xəmir alınır. Əvvəlcədən soba tavanınızı hazırlayın. İçərisinə kağız salın. Kağızınız yaxşı keyfiyyətdədirsə yağlamaq lazım deyil. Keyfiyyəti xoşunuza gəlmirsə mütləq yağlayın. Çünki xəmiriniz şirindir və yapışa bilər. İndi bura boşaltdığımız xəmiri spatula ilə yayırıq. Sobanı əvvəlcədən 180 dərəcəyə qoyub qızdırırıq. 20 dəqiqə ərzində yerləşdirdiyimiz xəmirimiz bişir. Çıxardıb isti-isti kəsmək lazımdır. Soyuduqdan sonra kəssəniz, kəsikləriniz düzgün alınmayacaq, qopacaq. Çünki isti-isti bu kurabiyə yumuşaq. Soğuyandan sonra isə kövrək və dağılan olur. İsteğe görə şokoladla da bəzəyə bilərsiniz. Amma elə şokoladsız da çox ləzzətlidir. Tamına isə söz ola bilməz. Həqiqətən də çox ləzzətlidir. Uzun müddət saxlaya bilərsiniz. Heç bir şey olmur. Siz də hazırlayın. Nuşu canlıqla yiyin. Süfrəniz bol, ruzu bərəkətli, canlı sağlam olsun. Gələn videolarda görüşənə qədər xudahafiz.